لله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد مصيبتة düçar olmaq yəni bu barədə olan müəyyən hədislər var inşallah o hədisləri götürəcəyik hədislərdən birinci Əbu Hüreyrə radiyallahu anhudan gələn rəvayətdir Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki mə yusibul muslimə min nasabin ولا وصب ولا هم ولا حزن ولا أذى ولا غم حتى الشوكة يشاكها إلا كفر الله بها من خطايا هر hansı bir müsəlmana üz verən yorğunluq məşəqqət qəm qüssə kədər əziyyət və hətta ayağına batan və yaxud ona batan bir tikana görə də Allah Taala onun günahlarını silir günahlarına kəffarə olur Hədis Buxari və Müslimdə keçir. Və o ki, qaldı insan səbr edir və üstəlik ihtisab da edərsə, ihtisab, yəni savabı Allahdan ummaq və burada savab daha da artıq olur və dərəcəsinin qalxmasına səbəb olur. Və çox vaxt insanlar müsibət anında səbr edir, amma ihtisabı unudur. Yəni ihtisab da olur ki, insan qəlbi ilə düşünməsi ki, buna görə savab var və savab ummasıdır. Hədislərdən ikincisi An Əbi Hüreyrə radiyallahu anhu qala Rasulullah sallallahu aleyhi və səlləm Mən yuridilləhu bihi xayran yusib min Ravahul Buxari Əbu Hüreyrə radiyallahu anhu gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki Allah Teala kimə xeyir istəyərsə ona müsibət verər. Hədis Buxarıda keçir. Və həmçinin hədislərdən Ənəs radiyallahu anhudan gəlir. Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur. İnna izaməl cəzəi mə izaməl bələ və inna allaha idə əhəbbə qovmən ibtələhum. Mükafatın böyüklüyü bəlanın, müsibətin böyüklüyünə görədir. Yəni, müsibət nə qədər çox olarsa, şiddətli olarsa və bir o qədər də mükafat da böyük olur. Allah Teala bir qövmü sevərsə onları imtihana çəkər. Fəmən radiyə fələhur rida və kim o müsibətdə imtihanda razı qalarsa Allahın bölgüsünə, təqdirinə ona Allahın razılığı vardır. Və mən səxita fələhus suxt və kim qəzəblənərsə ona Allahın qəzəbi vardır. Dördüncü, Əbu Hüreyrə radiyallahu anhudan deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mə yəzəlul bəla'u bilmü'mini vəlmü'minəti fi nəfsihi və vələdihi və məlihi həttə yəlqəllaha və mə aleyh xatiyə. Bəla mümin kişi və mümin qadına o qədər üz verər ki, onun nəfsinə, yəni özünə, evladına və malına, nəhayət Allaha qovuşduğu zaman onun üzərində heç bir günah qalmaz. 5-ci, Ənəs radiyallahu anhudan yenə gəlir. Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurur. İzə aradallahu ta'ala bi abdihil xayra accelə lehul uqubətə fid dünya. Əgər Allah Teala bir quluna xeyir istəyərsə, Allah Teala cəzanı o quluna dünyada ikən tezləşdirər. Və idə aradallahu bi abdihil şarra əmsəkə anhu bi zəmbihi həttə yuvafiyahu bihi yevməl qiyamə. Əgər Allah Teala bir quluna xeyir istəməzsə, onun günahının cəzasını axirətə saxlayar və qiyamət günü tam şəkildə ona verər. 6-cı, Sa'd ibn Əbi Vaqqas radiyallahu anhudan gələn rəvayətdə deyir ki, Qultu ya Rasulallah, eyyün nəsi əşəddü bələ. Dedim ki, Allahın Rasulu insanlar içərisində ən şiddətli bəlaya düşər olan kimdir? Qalə əl-ənbiyyə, dedi ki, peyğəmbərlərdir. Thummal amsalu fal amsal. Sonra onlara daha yaxın, yəni oxşar olanlar, daha oxşar olanlardır. Fe yubtala ar-rajul ala hasabi dini. Yəni insana onun dininə görə imtihan verilir, bəla gəlir. Fe in kana dinuhu sulban ishtadda bala'uhu. Əgər dinində möhkəmdirsə, ona üz verən imtihan, bəla da şiddətli olar. Ve in kana fi dinihi riqqa ubtuliya ala hasabi dini. Əgər dinində yumuşaqlıq varsa, dininə görə imtihana çəkilir. Fəmə yəbrəhul bəla'u bil'abdi həttə yətrəkəhu yəmşi aləl ardı mə ali xatiyə. Və bəla da insana o qədər üz verər ki, və nəhayət yer üzərində gəzdiyi zaman üzərində bir günah qalmaz.
7-ci hədis Muhammed ibn Xalid, o da atasından, o da babasından rəvayət edərək deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. İnnəl abdə izə səbəqət ləhu minallahi mənzilətun, ləm yəblughha bi amalihi ibtələhu allahu fi cəsədihi av fi malihi av fi vələdi, thumma sabbarahu alə zəlikə həttə yubliğahu l-mənzilətə ləti səbəqət ləhu minallahi tealə. Rəvahu Abu Davud. Deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. Əgər bir qulun Allah qatında əzəldən yazılmış bir dərəcəsi olarsa və qul da o dərəcəyə əməli ilə çatmazsa, Allah Teala onun bədəninə, malına və evladına imtihan, müsibət verər. Sonra o müsibətdə ona səbir verər, onu səbirli edər və nəhayət onu əzəldən yazılmış dərəcəyə qaldırar. 8-ci hədis Suheyb radiyallahu anhudan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Acəbən li əmril mümin. Mən müminin işinə təəccüblənirəm. İnnə amrahu kulləhu ləhu xeyr. Onun hər bir işi onun xeyrinədir. Və leysə dəlikə li əhədin illə lil mümin. Bu mümindən başqası üçün ola bilməz. İnə asabətuhu sərrau şəkkərə fəkənə xeyrən ləh. Ona neymə, sevinc üz verdiyi zaman şükr edər onun xeyrinədir. Və in asabətuhu darrau sabara fəkənə xeyrən ləh. Və müsibət gəldiyi zaman səbr edər, bu da onun xeyrinədir. Yəni, bu mümindən başqası üçün ola bilməz. Yəni, hər iki halda da o xeyirləri əldə etməsi mümindən başqası üçün olmur. Niyə olmur? Ona görə ki, başqasında ona üz verən bu halları, neməti və həmçinin müsibəti qarşılamaq üçün əsaslar, qaydalar olmadığı üçün başqasında bu xeyirlər əldə olunmur. Hədisi Müslim rəvayət etmişdir. Və həmçinin 9-cu hədis Cabir radiyallahu anhudan gəlir. Ənə Rasulallah sallallahu aleyhi və səlləmə daxalə alə ummi səib, əvul müseyyib. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm ummu səibin və yaxud ummu müseyyibin yanına daxil olur və onun narahat olduğunu ondan soruşur. Fəqalə əlhummə lə barakallahu fihə, deyir ki, qızdırmaya tutulmuşam, Allah ona bərəkət verməsin. فَقَالَ لَا تَسُبِّ الْحُمَّى فَإِنَّهَا تُذْهِبُ خَطَايَ بَنِي آدَمْ كَمَا يُذْهِبُ الْكِيرُ خَبَثَ الْحَدِيدِ Hədid, hədisi Müslim rəvayət etmişdir və deyir ki, qızdırmanı söymə. Çünki qızdırma insan oğlunun günahlarını aparır, necə ki, körük dəmirin pasını apardığı kimi. 10-cu hədis, Ata ibn-i Əbi Rabah, deyir ki, İbn Abbas radiyallahu anhuma mənə belə söylədi. Ələ uriyikə imraətən min əhlil cənnə. Mən sənə cənnət əhlindən olan bir qadını göstərimmi? Dedim ki, bəli. Qalə hədihil maratu səvdə. Yəni, bu qara qadındır. Bu qara qadın Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gələrək deyir ki, İnni usra'u və inni ətəkəşşəfu fəd'ullaha li. Deyir, mən bayılıram. Və bayıldığım zaman üstüm də açılır. Mənim üçün Allaha dua et. Qalə inşi iti sabərti və ləkil cənnə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, istəsən səbr elə, sənin üçün cənnət vardır. Və inşi iti dəavutullaha ən yuafiyəki. Əgər istəsən dua edərəm, Allah sənə afiyyət verər, səni səqaldar, şəfa verər. Fəqalət asbiru. Və onda qadın deyir ki, onda səbr edirəm. Fəqalət inni ətəkəşşəf. Və sonra deyir ki, bəs üstüm açılır və üstümün açılmaması üçün dua et və onun üçün yəni dua edir. Hədisi Buxarı rəvayət etmişdir. Bu hədisdən, yəni alınan faydalardan, deyir, baxın, deyir, yəni qadın yəni özündə olmadığı halda üstü açılır və buna görə də narahat olur. İstəmir ki, başqaları onu görsün. Amma indi isə insanlar deyir, öz xoşluğu ilə soyunurlar. 11-ci hədis. Ənəs ibn Məlik radiyallahu anhu deyir ki, Marra nəbiyyü sallallahu aleyhi və səlləm bimratin təbki ində qabr. Allah Rasulü sallallahu aleyhi və səlləm qəbrin yanında ağlayan bir qadının yanından keçir. Və qalə ittəqilləhə və sbiri. Və qadına deyir ki, Allahdan qorx, təqvalı ol və səbr et. Qalət iləykə anni və ləm tusab bi musibəti. Deyir, məndən uzaq ol, mənim başıma gələn sənin başına gəlməyib.
Və qadın onu tanımır. Peyğəmbər olduğunu bilmir. Fəqilə ləhə innəhu ənnəbiyyü sallallahu aleyhi və səlləm və ona deyilir ki, o Peyğəmbər sallallahu aleyhi və səlləm idi. Fəətət bəbən nəbiyyə sallallahu aleyhi və səlləm fələm təcid indəhu bəvvabin. Peyğəmbər sallallahu aleyhi və səlləmin qapısına evinə gəlir və qapıda keşikçilər görmür. Yəni, qoruyan, yəni heç kəs yox idi. Və deyir ki, səni tanımadım. Və onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəmə sabru ində sadmətil ulə. Əsl səbir müsibətin ilk anında olandır. Səbir müsibətin ilk anında olandır. Sonraki səbir isə bir gün, iki gün, üç gün keçdikdən sonra olan səbir, bu heyvani səbir adlanır. Məcburi insan səbir et. Necə ki, heyvanlar da məcburi səbir edirlər. Hədisi Buxari Müslim rivayət etmişdir. 13-cü hədis, 12-ci hədis Əbu Səid Əl-Xudri radiyallahu anhudan deyir ki, İnnə nəsən minəl ansar səalu Rasulallahi sallallahu aleyhi və səlləmə fəətahum, thumma səaluhu fəətahum, thumma səaluhu fəətahum həttə nəfidə mə ində fəqalə mə yəkunu indi min xeyrin fələn əddəxirəhu ənkum və mən yəstəəfif yu'iffəhullah və mən yəstəğni yuğnihilləh və mən yətəsabbər yusabbirhullah və mə u'tiyə əhədun ata'an xeyran və əvsə minəs sabr. Hədisi Buxari Müslim rəvayət etmişdir. Deyir ki, Əbu Səid Xudri radiyallahu anhu, ənsarlardan insanlar gələrək Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur, yəni soruşur, yəni istəyirlər və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara istədiklərini verir. Sonra onlar yenə istəyirlər. Yenə onların istədiklərini verir. Sonra yenə istəyirlər. Artıq Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında olan mal qurtarır. Və sonra deyir ki, məndə nə kimi mal varsa, xeyir varsa, mən onu sizdən geridə saxlamaram. Yəni, onu sizə verərəm. Və sonra buyurur ki, kim iffətli olmağa çalışarsa, Allah Teala onu iffətli edər. Və kim öz ehtiyacını Allahdan başqasına bildirməzsə, Allah Teala onu zəngin edər. Və kim səbirli olmağa çalışarsa, Allah Teala onu səbirli edər və heç kəs səbirdən daha xeyirli və ona daha geniş bir əta ona verilməmişdir. Heç kəsə səbirdən daha xeyirli və daha geniş bir bəxşiş əta verilməmişdir. 13-cü hədis Ata ibn Yəsar deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. İzə məridəl abdu bəəthəllahu iləyhi mələkeyni. İnsan xəstələndiyi zaman Allah Teala onun yanına iki mələk göndərər. Fəqalə unzura mədə yəqulu li'uvvadihi. Və deyər ki, baxın o xəstə onu ziyarət edənlərə nə deyir. Fəin huvə idə cəuhu həmidəllaha və əthnə aleyhi rəfəə dəlikə iləllah. Onu ziyarət edənlər gəldiyi zaman, əgər o xəstə Allah həmd edərsə, Allaha səna edərsə, onlar bunu Allaha qaldırar və Allah Teala onlardan, o mələklərdən daha yaxşı bildiyi halda deyər ki, لِعَبْدِي عَلَيَّ اِنْ تَوَفَّيْتُهُ اَنْ اُدْخِلَهُ الْجَنَّةِ Əgər o qulumun canını alsam, mən onu cənnətə daxil edərəm. وَاِنْ اَنَا شَفَيْتُهُ اَنْ اُبَدِّلَ لَهُ لَحْمًا خَيْرًا مِنْ لَحْمِهِ və dəmən xeyran min dəmihi və ən ukəffirə anhu seyyiəti. Əgər ona şəfa versəm, onun ətini daha xeyirli bir ətlə və qanını daha xeyirli bir qanla əvəz edərəm və günahlarını silərəm, günahlarını bağışlayaram. Əgər bu xəstəliyindən ona şəfa versəm, əgər xəstəliyindən ölərsə, onu cənnətə daxil edərəm. Əgər o xəstəliyindən şəfa versəm, ətini daha xeyirli bir ətlə, qanını daha xeyirli bir qanla əvəz edər və günahlarını bağışlayaram. 14-cü hədis Cabir radiyallahu anhudan gəlir. Deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Yəvəddu əhlül afiyyəti yəvməl qiyaməti ənnə cülüdəhum quridat bil məqaridi mimmə yarəvnə min thəvabi əhlil bələ. Qiyamət günü afiyyət əhli, heç bir ağrı acı görməyənlər, müsibət görməyənlər, müsibət əhlinin savablarını gördüklərin zaman, yəni onlar istəyəcəklər ki, kaş ki onların dəriləri kəsici bir alətlə tikə-tikə doğranardı. 15-ci hədis. An Əbi Hüreyrə radiyallahu anhu, ənə Rasulallah sallallahu aleyhi və səlləmə qal.
Abu Hurayra radiyallahu anh'a gəlir. Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Yaqulullahu Teala, Allah Teala belə buyurur. Mə li abdil mu'mini indi cəzəun izə qabattu safiyyahu. Safiyyahu min əhli dünya. Thumma ihtəsəbəhu illəl cənnə. Əgər mən mümin bir qulumun dünya əhlindən olan yaxınını, sevdiyi bir kimsənin canını alsam, o da buna qarşılıq səbr edib ihtisab edərsə, savabını Allahdan gözləyərsə, onun mükafatı cənnət olar. 16-cı hədis Əbu Musa radiyallahu anhudan gəlir və Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur: İzə məridəl abdu əv səfərə kütibə ləhu mithlu mə kənə yəməl müqimən sahihə. Əgər bir insan xəstələnərsə və yaxud səfər edərsə, sağlam ikən və yaxud evdə ikən etdiyi əməllərin savabı ona yazılır. Hədisi Buxari rəvayət etmiş. Yəni görən Allah Teala'nın quluna olan mərhəmətinə. Əgər insan sağlam ikən nə qədər əməllər edərsə davamiyyətli şəkildə və xəstələnəndən sonra yataqda yatır, yataqda uzandığı halda o əməlləri etmiş kimi ona savab yazılır. 17-ci hədis an Ummi Seleme radiyallahu anha zəvcən Nəbi sallallahu aleyhi ve selleme təqul. Semi'tu Rasulullah sallallahu aleyhi ve selleme yəqul. Ummi Seleme radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyini eşitdim. Mə min abdin tusibuhu musibətun. Fəyəqul, inna lillahi və inna ileyhi raciun. Allahumma əcirni fi musibəti və əxlif li xeyrə minhə illə əcərahullahu fi musibəti və əxləfə ləhu xeyrə minhə. Hər hansı bir insana müsibət üz verdiyi zaman inna lillahi, yəni biz Allahınıq, Allahın mülküyük və Allaha da dönəcəyik deyərsə, Allahım bu müsibətimdə mənə əcir ver, savab ver, mükafat ver və daha xeyirlisi ilə əvəz et deyərsə, Allah Teala o müsibətində ona mükafat verər və ondan daha xeyirlisi isə xeyirlisi ilə əvəz edər. Deyir ki, فَلَمَّا تُوفِيَ أَبُو سَلَمَ قُلْتُ كَمَا أَمَرَنِ رَسُولُ اللّٰهِ سَلَّى اللّٰهِ عَلَيْهِ وَسَلَّمَ Yəni, əri, Əbu Sələmə öldüyü zaman Peyğəmbər sallallahu aleyhi ve sellem öyrətdiyi kimi, əmənə əmr etdiyi kimi dedim, Allah Teala daha xeyirlisi ilə əvəz etdi. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem də onu əvəz etdi. Hədisi Müslim rəvayət etmişdir. 18-ci hədis. Abdullah ibn Məsud radiyallahu anhudan gələn rəvayətdə deyir ki, qalə lənə Rasulullah sallallahu aleyhi ve sellem. Peyğəmbər sallallahu aleyhi ve sellem bizə belə buyurdu. İnnəkum sətəravnə bə'di əfəratən və umuran tunkirunəhə. Siz məndən sonra insanların haqqını mənimsəyən və xoşlamadığınız bir işlər görəcəksiniz. Yəni, elə kimsələr olacaq ki, insanların haqqını mənimsəyəcək və münkər işlərlə qarşılaşacaqsınız. Və onlar soruşurlar ki, Fəmə təmuruna ya Rasulallah, ey Allahın elçisi, bizə nəyi əmr edirsən belə bir vaxtda? Qalə əddu ileyhim haqqahum, onların haqqını siz ödəyin. وَسَلُوا اللّٰهَ حَقَّكُمْ Öz haqqınızı isə Allahdan istəyin. Hədisi Buxari, Müslim rəvayət etmişdir. 19-cu hədis Ənəs ibn-i Məlik radiyallahu anhudan gələn rəvayətdə deyir ki, Allah Rasulü sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. اِنَّ اللّٰهَ قَالْ اِذَا ابْتَلَيْتُ عَبْدِي بِحَبِيبَتَيْهِ فَصَبَرَ عَوَّضْتُهُ مِنْهُمَ الْجَنَّةِ يُرِيدُ عَيْنَيْهِ مُتَّفَقٌ عَلَيْهِ Allah Resulü sallallahu aleyhi ve sellemin belə dediyini eşitdim. Allah Teala belə buyurur. Əgər mən qulumu iki sevgilisi ilə imtihana çəkdiyim zaman səbr edərsə, onun qarşılığını cənnət verərəm. İki sevgilisi, yəni gözləri ilə. Gözlərini alaramsa, İnsan kör olduğu zaman səbr edərsə, onun qarşılığı cənnət olar. Müttəfəqun əleyh hədisi Buxari, Müslim rəvayət etmişdir. 20-ci hədis. Abdullah ibn Məsud radiyallahu anhudan gələn rəvayətdə deyir ki, Dəxaltu alə Rasulillahi sallallahu aleyhi və səlləmə
Və huvə yu'aku va'kan şədidə. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına daxil oldum, o şiddətli şəkildə qızdırma içərisində, qızdırma keçirirdi. Fəməsistuhu biyədi və əlimlə ona toxundum. Fəqultu ya Rasulallah, innəkə lətu'aku va'kan şədidə. Və dedim ki, ey Allahın elçisi, həqiqətən sənin qızdırman olduqca şiddətlidir. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, əcəl. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyur ki, bəli, inni u'aku kəmə yu'aku raculəni minkum. Mən sizdən iki kişinin çəkdiyi qızdırmanı çəkirəm. Əgər 40 olursa bir insanda, iki kişi, 80-a. Fəqultu zəlikə ənnə ləkə əcrayni. Və dedim ki, onda sənə iki savab vardır. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, əcəl. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bəli. Sonra deyir ki, Mə min muslimin yusibuhu əzəm marad fəməsivə illə həttəllahu ləhu seyyiətihi kəmə təhuttu şəcəratu varaqaha. Hər hansı bir müsəlmana bir əziyyət, xəstəlik və başqa hər hansı bir şey toxunarsa, Allah-u Teala onunla onun günahlarını tökər, necə ki ağac yarpağını tökdüyü kimi. 21-ci hədis. Əbu Hüreyrə radiyallahu anhudan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur. Məthəlul mü'mini kəməthəliz zər'i. Lə təzəlul rihü tümiluhu. Və lə yəzəlul mü'minu yusibuhul bələu. Və məthəlul münafiq kəməthəliz şəcəratil ərzi. Lə təhtəzzü həttə təstəhsidə. Müminin misalı bir əkinin misalı kimidir. Hədis Müslimdə keçir. Və küləklər o əkini sağa-sola əyər. Yəni, bunun mənası da odur ki, möminə də bəla üz verərək onu sağa-sola əyməklə günahlarını tökər. Amma münafiq isə misalı, münafiqin misalı möhkəm bir ağacın misalı kimidir. Yəni, küləklər onu tərpətməz, amma qopanda dibindən qopar. Yəni, görürsən ki, ola bilər ona o qədər xəstəliklər, müsibətlər üz verməsi münafiqə, amma bəla gələndə bir dəfəlik gəlir. 22-ci hədis Uzeyfə radiyallahu anhudan deyir ki, Kənən nəbiyyü sallallahu aleyhi və səlləmə idə həzəbəhu əmrun sallə. Peyğəmbər sallallahu aleyhi və səlləmin başına bir iş gəldiyi zaman namaz qılardı. Hər hansı bir sıxıntı, müsibət. Bəla üz verdiyi zaman namaza qaçardı. Namazda Rəbbinə sığınardı. Hədisi Abu Davud rivayət etmişdir. 23-cü hədis Abdullah ibn Abbas radiyallahu anhumədən Ənə Rasulullah sallallahu aleyhi və səlləmə kəni yəqul indəl kərb. Peyğəmbər sallallahu aleyhi və səlləm sıxıntı zamanı bu duanı deyərdi. Lə iləhə illəllahul azimul həlim. Lə iləhə illəllahu rabbul arşil azim. Lə iləhə illəllahu rabbul səməvəti və rabbul ardı və rabbul arşil kərim. Muttafəqun aleyhə. Bu hədis Buxarı Müslimdə keçir. 24-cü hədis. Ənəs ibn Məlik radiyallahu anhudan gəlir. Dəxəlnə mə'ə Rasulilləyi sallallahu aleyhi və səlləmə alə Əbi Seyf əl-qeyn və kənə zıran İbrahim aleyhissələm fəəxədə Rasulullah sallallahu aleyhi və səlləm İbrahim fəqəbbələhu və şəmməhu thümmə dəxəlnə aleyhi bə'də dəlikə və İbrahimu yəcudu bi nəfsihi. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin oğlu, evladı İbrahimin yəni son nəfəslərində Yəni, onun yanına gəldik. Fəcəalət aynə Rasulullah sallallahu aleyhi və səlləmə tədrifəni. Peyğəmbər sallallahu aleyhi və səlləmin gözlərindən yaş axırdı. Abdurrahman ibn Uf radiyallahu anhu deyir ki, Ya Rasulallah, yəni sən də ağlayırsanmı? Fəqalə ibn Uf innəhə rəhmə. Yəni, bu ağlamaq özü bir rəhmətdir. Thümmə ətbəəhə bi uxra. Fəqalə sallallahu aleyhi və səlləm innəl aynə tədmə. Sonra buyurur ki, Gözdən yaş axır, qəlb kədərlənir və yalnız Rəbbimizin razı qaldığı sözü söyləyirik.
Ve inne bi firakike ya İbrahimu le mahzunun. Ey İbrahim, biz senden ayrılmamıza göre kederlenirik. Hadis Buhari Müslim'de geçer. 25. hadis. Enes bin Malik radıyallahu anhu'dan gelen rivayette Allah Resulü sallallahu aleyhi ve sellem böyle buyurur. La yetemenneyenne ahadukumul mevte min durrin asabehu. Sizden biri ona üz veren her hansı bir musibete göre ölümü arzulamasın. Fe in kana la bud fa'ilan falyakul Allahumma ahyini ma kanat el hayatu hayran li ve tawaffani iza kanat el vefatu hayran li. Eğer bunu mütlak etmelidirse desin ki Allah'ım, eğer yaşamak benim için hayırlıdırsa məni yaşat, əgər ölüm daha xeyirlidirsə, canımı al. Hədis Buxarın üstündə keçmişdir. 26-cı hədis. An Əbi Səid Əl-Xudr radiyallahu anhu qala qala nəbiyyü sallallahu aleyhi və səlləm. Əbu Səid radiyallahu anhu gəlir, Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur. Mə min künnə min imraətin tuqaddimu beynə yədəyhə min vələdihə thələtətən illə kənu ləhə hicabən minən nar. Sizdən, yəni qadınlara xitab edərək buyurur ki, sizdən hər hansı bir qadın 3 övladını təqdim edərsə, yəni 3 övladı o həyatda ikən dünyasını dəyişərsə, onlar onun üçün bir oda qarşı bir sipər olar. Fəqalət imraatun və thneyni və thneyni və thneyni fəqalə Rasulullah sallallahu aleyhi və səlləm və thneyni və thneyni və thneyni. Və başqa biri soruşur ki, bəs 2 olsa necə? 2 olsa necə? 2 olsa necə? Onda Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, ikisi də olsa, yəni onun üçün cəhənnəmə qarşı, oda qarşı biri sipər olar. Hədis Buxarı Müslümdə keçmişdir. 27-ci hədis. Əbu Musa Əl-Əşər radiyallahu anhudan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur, İzə mətə vələdul abdi, qaləllahu tealə li mələikəti. İnsanın övladı, qulun övladı öldüyü zaman Allah Teala mələklərinə deyər, Qabattum vələdə abdi, fəyəqulunə naam, mənim qulumun körpəsinin canını aldınız mı? Deyirlər ki, bəli. Fəyəqulu qabattum thəmaratə fuadihi. Onun ciyər parasının canını aldınız mı? Yenə mələklər deyər ki, bəli. Fəyəqul məzə qalə abdi? Allah Teala buyurar ki, bəs qulum nə dedi? Fəyəquluna həmidəkə və istərcə. O sənə həmd etdi və istircə etdi. İstircə innə lilləhi və innə iləyhi raciun sözün dedi. Fəyəqulullah və Allah Teala deyər ki, Ubunu li abdi beytən fil cənnə. O qulum üçün cənnətdə bir ev tikin. Və səmmuhu beytəl həmd və onu həmd evi adlandırın. 28-ci hədis Əbu Hurayrə radiyallahu anhudan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur. İnnən rəculə ləyəkun ləhu indəllahil mənzilə fəmə yəbluğuha bi əməl fəmə yəzəlullah yəbtəli bimə yəqra həttə yubəlliğəhu iyyəhə. Bir kişinin Allah qatında müəyyən bir dərəcəsi olur, o dərəcəyə əməli ilə çatmır və Allah Teala onu o qədər imtihana çəkir, müsibət göndərir, xoşlamadığı bir şeylərlə nəhayət onu o dərəcəyə, əzəldən yazılmış dərəcəyə çatdırır. 29-cu hədis. Cundub ibn Abdullah radiyallahu anhudan deyir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurdu. Kâne fî men kâne qablakum raculun bihi curhun fecezi. Sizdən əvvəlki ümmətlərdə bir kişi var idi və o yaralanır və səbr edə bilmir. Özündən çıxır və bıçağı götürərək əlini kəsir. Fəmə raqa addəmu həttə mət və qan kəsilənə qədər dünyasını dəyişir, ölür. Və Allah Teala deyir ki, bədərani abdi bi nəfsihi harramtu aleyhi cənnə. Yəni, qulum nəfsini tələsdirdi. Yəni, tələsərək, elbə ki, ölümü bir növ ölümə tələsdi. Mən ona cənnəti haram etdim. Hədis Buxarı Müslümündə keçir. Yəni, insanın özünə qəst etməsi, intihar etməsinin böyük günahlardan olmasını bildirir. 30-cu hədis Abdullah ibn Əbi Əufə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Ey yuhannəs, ey insanlar, lə tətəmənnəv liqal adu, düşmənlə qarşılaşmağı arzulamayın. Və səlullaha l-afiyə, Allahdan afiyət istəyin. Fə idə ləqitumuhum fəsbiru və qarşılaşdığınız zaman isə səbr edin. Və ələmu ənnəl cənnətə təhtə zəlali suyuf və bilin ki, cənnət qılıncların kölgəsi altındadır. Yəni bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm çəkindirir düşmənlə qarşılaşmağı arzulamaqdan. Nəyə görə? Ona görə ki, hikmətlərdən biri də odur ki, yəni insan
yəni arzuladığı zaman bilinməyən, aqibəti bilinməyən fitnələr ola bilər və həmçinin insanın belə bir şey arzuladığı zaman öz nəfsinə güvənməsi ola bilər. İnsan da öz nəfsinə güvəndiyi zaman Allah Teala yardımını ondan qaldırır. Və buna görə insan heç vaxt bəla, müsibət arzulamamalıdır. Əgər arzulamadan oldusa, səbr etməlidir. 31-ci hədis. Ənəs ibn Məlik radiyallahu anhdan gələn rəvayətdə Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur: "Yu'tə bi əşəddin nəsi bu'san fid-dunya min əhlil cənnə, fəyusbağu sabğa fil-cənnə fəyuqalu lehu yəbnə Ədəm, həl rəəytə bu'san qattu, həl mərrə bikə şiddətun qattu, fəyəqulu lə vəllah, ya Rabb, mə mərrə bi bu'sun qattu, vələ rəəytu şiddətən qattu." Rəvahu Müslim. Qiyamət günü cənnət əhlindən olan, hansı ki, dünyada ən şiddətli sıxıntılara məruz qalan bir qul gətirilir və cənnətə bir dəfə salınmaqla ona deyilir ki, ey insanoğlu, sən dünyada bir sıxıntı gördünmü? Sənə bir sıxıntı üz verdimi? Və deyir ki, lə vallah, Allaha and olsun, ey Rəbbim, mənə belə bir sıxıntı üz verməyib. Yəni, görür, insan 50 il, 40 il sıxıntı içərisində olsa belə, cənnətə bir dəfə salınıb çıxarması bütün o sıxıntıları insana yəni unutdurur. Rəvahu Müslim hədisi Müslim rəvayət etmişdir. 32-ci hədis Xabbab ibn Arat radiyallahu anhudan gələn rəvayətdə deyir ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmə şikayətləndik. O da öz burdasına, yəni burda paltarına Kəbənin kölgəsində söykənmiş de fequlna ala tastansir lana ala tad'u lana, yəni bizim üçün yardım istəmirsənmi, bizim üçün Allah'a dua etmirsənmi? Yəni artıq o qədər işgəncələr verildilər sahabelərə, müşriklər tərəfindən işgəncələr olunurdu. Faqala qad kana min qablakum yu'khadhu ar-rajul fiyuhfaru lahu fil ard. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bir növ onları sakitləşdirir və deyir ki, sizdən əvvəl elə insanlar olardı ki, bir quyu qazılar və quyuya qoyulduqdan sonra mişar gətirirlər və mişarı da onun başının ortasından qoyaraq onu ikiyə ayırardılar. Və bu onu Allahın dinindən döndərməzdi. Və yumşat bi amşatil hadid ma dun lahmi və azmi fə ma yasuddu zalik an dinillah. Və dəmir daraqlarla əti sümüklərindən ayırardılar. Bu onu Allahın dinindən döndərməzdi. Lə yutimmənəllahu hadəl amra hattə yəsira rakibu minə sənəa illə hadr ilə hadramaut lə yəxafu illəllah və zibə alə qanəmi və ləkinnəkum təstəcilun. Allaha and olsun ki, Allah Teala bu işi tamamlayacaq. Hətta bir yolçu sənəadan hadramauta gedəcək Allah qorxusundan və bir də canavarın öz heyvanlarına, qoyunlarına olan qorxusundan başqa bir qorxu olmayacaq, əminamanlıq olacaq. Lakin siz tələsən bir qoyunsunuz. Hədisi Buxarı rəvayət etmişdir. 33-cü hədis. Əbu Səid Əl-Xudr radiyallahu anhdan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İnnəd dünya hulvatun xadiratun. Dünya şirin və yaşıldır. Yəni tatlıdır. Cazibədardır. Və innallaha mustəxlifukum fihə fəyənzuru keyfə tə'məlun. Və Allah təala sizi orada yerləşdirəcək və sizin nə əməl etdiyinizə baxacaqdır. Fəttəqud dunya vəttəqun nisə, dünyadan və qadınlardan çəkinin, həzər edin. Fə innə əvvələ fitnəti bəni İsrail kənət fin nisə. Çünki bəni İsrailin, İsrail oğullarının birinci fitnəsi qadınlara görə olmuşdur. Hədisi Müslim rəvayət etmişdir. 34-cü hədis. Aişə radiyallahu anhədən gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi. Ondan soruşur taun barəsində və Peyğəmbər sallallahu aleyhi və səlləm xəbər verir ki, ənnəhu kənə əzəbə. Taun bir əzab idi. Allah Teala onu istədiyinə göndərirdi. Fəcəaləhullahu rəhmətən lilmü'minin. Allah Teala taunu möminlər üçün bir rəhmət etdi. Fəleysə min abdin yaqa'u taun, fəyəmkuthu fi bələdihi sabiran, ya'lamu ennehu lən yusibəhu illə mə kətəballahu lehu, illə kənə lehu mislu əcri şəhid. Hər hansı bir bəndəyə taun üz verərsə, və o öz ölkəsində səbr edərək gözləyərsə və bilərək ki, Allahın yazdığından başqa bir müsibət ona toxuna bilməz və o insana şəhidin əcri, şəhidin mükafatı vardır. Hədisi Buxari rəvayət etmişdir. Yarham qalla.
Növbəti hədisdə Abdullah ibn Məsud radiyallahu anhu gəlir, Allah Rasulü sallallahu aleyhi ve sellem belə buyurur: Leysə minnə mən darabəl xudud, av şaqqəl cüyub, av da'a bidə'vəl cəhiliyyə. Yanaqlarını vuran, yaxasını cıran və yaxud cahiliyyə çağırışlarını edən bizdən deyildir. Hədisi Buxarı Müslim rəvayət etmişdir. Abu Hurayra radiyallahu anhdan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurur: Lə təsubbu dəhr, zamanı söyməyin. Fə innallahu və dəhr, Allah özü zamandır. Yəni, mənası odur ki, yəni zaman Allahın əlindədir. Gecə və gündüz Allahın əlindədir. Və insanın zamanın söyməsi elə bir ki, Allahı söymüş kimidir. Yəni, Allahın zaman adı yoxdur. Yəni, hədisdə keçən Allah özü zamandır deyildiyi zaman, yəni zaman Allahın əlindədir. Və həmçinin növbət hədisdə Abu Hurayra radiyallahu anhdan gələ Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur: Unzuru ilə mən huvə əsfələ minkum və lə tənzuru ilə mən huvə fəvqəkum fə innəhu əcdəru əllə təzdəru ni'mətəllah aleykum. Və siz sizdən aşağıda olanlara baxın, dünyavi işlərdə, yuxarıda olanlara baxmayın. Əgər belə etsəniz, Allahın sizə olan nimətini aşağı dəyərsiz görməsiniz. Hədisi Müslim rivayət etmişdir, bununla kifayətlənir. Allah Teala eşidib yaxşısına tabi olanlardan, faydalanlardan isin. Və sallallahu aleyhi ve sellem Muhammed və alə alihi və sahbihi.